Biz İtaliyadan çiskinli, yağışlı Turindən salamlayırıq müsabiqəsinin açılış mərasimi keçirildi, çox təntənəli şəkildə keçirildi və bizim iştirakçımız da o gözəl mavi xalının üzərində çıxdı və hər kəsin çox böyük marağına səbəb oldu. Nadirə burada ümumiyyətlə söyləmək istəyirəm ki, çox sevirlər, ifasını çox bəyənirlər, istedadına çox yüksək dəyər verirlər. Çünki İtaliya əslində musiqinin beşi idi və təbii ki, onların keyfiyyətli işləri edən... var. Ona görə də bizim vaxt təmsilçini bu qədər yüksək səviyyədə dəyərləndirirlər. Hər kəs yaxınlaşırdı, ona xoş sözlərini söyləyirdi, yaxşı çıxış arzu edirdi, bol şans arzu edirdi. Təbii ki, biz də onun ətrafındayıq, onun yanındayıq, dəstəkləyirik. Xoş bir əhval-ruhiyədədi. Cumrahtə hər şey yaxşıdır. Aa, bilirsiniz ki, Nadir 2-ci yarımfinalda çıxış edəcək. Sabah isə artıq 1-ci yarımfinal baş tutacaq. Axşam saat 9-da düşünürəm ki, elə İctimai İctimai televiziyanda efirində canlı olaraq izləyəcəy tamaşaçılarımız həmin yarışmanın 1-ci yarımfinalını. Odur ki, ə, bizim iştirakçımız da çox böyük əzmlə hazırlaşır, ona uğurlar arzu edirik. Təşəkkür edirəm ətraflı məlumat üçün. Biz də təmsilçimizə uğurlar arzulayırıq.